Gələn ilin sonuna kimi Azərbaycan Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyətinin Gəncə Lokomotiv Deposu yenidən tikiləcək. Həmçinin depoya Fransa istehsalı olan 50 ədəd elektrovoz, Latviya istehsalı olan 10 ədəd teplovoz getiriləcək. Bununla da uzun illərin köhnə istismar müddətini başa vuran lokomotivləri tam yenilənəcək. Gəncə Lokomotiv Deposu ötən əsrin 50-ci illərindən fəaliyyət göstərir. Deponun 24 elektrovoz və 17 teplovozu Qusardan Böyük Kəsiyə qədər əraziyə xidmət edir. Həmin elektrovozlar yük, teplovozlarsa sərnişin vaqonlarını daşıyır. Təmirə ehtiyacı olan bütün lokomotivlər buradakı sexlərdə təmir edilir. Yenidən qurma işləri sayəsində 2017-ci ilin sentyabr ayından başlayaraq depo yeni sistemlə dəyişən cərəyanla işləyəcək. Cərəyan dəyişən 25 min volt həzmində olacaqdır və gətirilən elektrovozlar hamısı dəyişən cərəyanından işləyəcəkdir və eyni zamanda köhnə hansı ki sabit cərəyan işləyən VL8, VL10, VL11 serial lokomotivlər istismardan tədricən çıxarılacaqdır. Lokomotiv parkındakı elektrovoz və teplovozlar ötən əsrin 60-70-ci illərindən fəaliyyət göstərir və təbii ki, texniki vəziyyətləri də buna müvafiqdir. Bu teplovoz 1974-cü ildən Gəncə Lokomotiv Deposunda fəaliyyət göstərir. Teplovozun əsas işi manevrdir, yəni təmirə ehtiyac olan lokomotivləri sexə daşıyır. Gördüyünüz kimi teplovozun içərisində olan bütün avadanlıqlar, yəni mexaniklər hamısı istismar müddətini başa vurub. Depoya gətiriləcək yeni elektrovozlar yol şəraitindən asılı olmayaraq 5000 tona yaxın yükü mənzil başına rahat çatırmaq qabiliyyətinə malikdir. Həm yük daşıma qabiliyyətinə, həm yürüş qabiliyyətinə görə çox-çox üstündürlər. Həm də eyni zamanda lokomotiv briqadalarının işinin yaxşı təşkil olması, rahatlığı təmin olunması, elektrovozların kondisioner sistemi ilə təmiz olunması, bunlar da lokomotiv briqadalarının yəqin ki işinə müsbət nəticəsini göstərəcəkdir. Bu ilin əvvəlində depoya Qazaxıstan istehsalı olan 2 ədəd T-33 markalı yeni teplovoz da gətirilib. Bu teplovozlar çox böyük gücə malikdir. Həmçinin yanacağa qənaət yığcamlığı ilə də köhnə teplovozlardan üstündür. Teplovozlar kompüter sistemi ilə idarə olunur. Şahin Əliyev, Elnur Vahidoğlu, Ceyhun Elbrusoğlu, Gəncə.